giden süreçlerde bizim son cemaatimizin peygah zamanları işlet edilir. Allah şükür bizim şöpü ağamız, bizim mektebin mezunu mektebi kütardardan sonra her bir sahibi çalışmış, işlemiş ve dövüşler vakti dövüşlere katılmış. Bu koşan uğrunda giden dövüşlerde çok daha zıkkın dövüşmüştür. Dövüşlerde hakikaten seçilen zabitlerden olmuş. Ayın 22'sinde, sentyabrın 22'sinde başlamış dövüşlerde daim iktidarlığını göstermiş ve hemen dövüşte su koşan uğrunda giden Rehnama'da biz geldiler. O dövüşlerde de pahalılık göstererek şehit olmuştur. Allah ruhunu şad eylesin. Tüm şehitlerimize Allah rahmet eylesin. Bazılarımıza Allah'tan şefa diliyorduk. Allah rahmet eylesin. Darıxıram senin için. Darıxıram atacan. Bugün de darıxmışam. Bugün de ağlamışam. Bugün de mezarını ziyarete gitmişim. Bugün de baş taşını öpüp kucaklamışım. Darıxsam da bilirim indi buralardasan. Nefesini verirsen, özünü gizleyirsen. Yanımda olmadıkça üreğime dolursan. Şehit atalar kimi kızını izleyirsen. İzleyirsen bizleri vətənin göylərindən. Evimizdə mehriban, savaşda igid atam. Səninlə fəxr edirəm, səninlə böyürəm. Sən mənim zəfər atam, sən mənim şəhid atam. Şehid anası izin ver, izin ver gözünün yaşını silim. Bir daha ağlama, bir daha ağlama şehid anası. Kalbimi, kalbini dağlama, kalbimi, kalbini dağlama şehid anası. Şehitler masumdu, nurdu, ziynetti. Susmayan vicdandı, coşan gayretti. Axı, axı şəhidlərin yeri cənnətdir. Ona yas saxlama, ona yas saxlama, şəhid anası. Cənnət qoxulu doğum gününüz mübarək, cənab mayol Süprim İrsəliyev. Sənin adından bütün şəhid ailələrinin qarşısında baş əyirəm. Sən yolunda şəhid oldun, öz şəhidliyinlə tarix yazdın. Bu yoldan dönməz oldun, əbədiyyətə qovuşdun. İgit kahraman şehit, şehit mayor süpür, solmuş igit hayatı. 2700 yaşlar, 3 igit şehidim. Ne biz ne de yeni gelen nesiller hiç vaxt unutmadı. Her an karşında baş edildik. Bu şehri şehit mayor Mürseliyev süpürünün doğum gününe həsr edirəm. Sevgini şehidin yaşına bağla. Ümit Kəbənin daşına bağla, üç rəngli bayrağı başına bağla, sən qara bağlama şəhid anası. Şəhid məzarları pirdir, ocaqdır, vətən torpağında yanan çıraqdır. Şəhidlər ölməyib, diridir, sağdır, sən qara bağlama şəhid anası. Asta basın o torpağa, orada şəhid nəfəsi var. Qan qarışmış, o parçıqda sönmüş şəhid həvəsi var. Qurban olum, ana torpaq. Bəx qucaqla sən balamı, güllə dəymiş şəhidimi, evdə körpə balası var. Bütöv olmuş vətənimi, yarsız qalmış gəlini var. Gecə yarısı yox olsun da, ata deyən körpəsi var. Allah şəhidlərimizə rəhmət eləsin, sən bizim fəhrimişsən, mayor süpür. Her an karşında baş edik.
vətənin bu torpağın üzərində yeriyən, hər kəsinin şəhidi, kəndinin, şəhərinin, ölkəsinin şəhidi. Necəsən cənab mayor, vətənə sirdaş mayor, hamıya ata oldun, hamıya qardaş mayor. İndi sən yaşayırsan vətənin hər yerində, dağda, daşda, dənizdə, deyim sənə biləsən, qələbə qazanmışıq sizlərin sayənizdə. Qazanmışıq Şuşanı, Laçanı, Kəlbəcəri, sizlər bizə yaşatdınız bu tarixi qələbə, bu tarixi zəfəri. Rahat uyu, rahat yat, igidliyə tarixə yazılmış kitab mayor. İndi sən çevrilmişsən vətənə cənab mayor, çevrilmişsən müqəddəs sözlərin hamısına. Hamımız baş əyirik şəhid daşından baxan üzlərin hamısına. Sağ ol, görüşəcəyik. İnsan yenə doğulur, ruhlar bətnə gəlir. Birdəki cənab mayor, dur, atanı qarşıla, ziyarətinə gəlir.